Amerika Birləşmiş Ştatlarının Atlanta şəhərində dünyanın ən etibarlı evi inşa olunub. Mütəxəssislərin fikrincə, hətta dünyanın sonunu da bu evdə qarşılamaq mümkündür. Sahəsi 10.000 kvadrat metr olan evin bütün otaqlarının qapıları zirehdən hazırlanıb. Evdə xüsusi kommunikasiya xətləri quraşdırılıb və güclü təhlükəsizlik sisteminə malik 5 bunker tikilib. Bunkerlərə yalnız gizli qapı vasitəsilə girmək olar. Tikintisinə 30 milyon dollar xərclənən evdə 8 yataq və 14 vanna otağı var. Burada həmçinin 3 mətbəx, habelə, hovuz, kinoteatr, rəsim qalereyası və hətta tir də var. Bu zirəkli evin tikintisi tam 6 ilə başa gəlib.